Mən isə Oxazdan bir məlumatı diqqətinizə çatdıracağım. Vətəndaşlar sosial xidmətləri yanlış anlayır deyə bir xəbər gəldi. Sosial xidmətlər hər hansı ərzaq yardımı deyil. Bu barədə Məhbəhanənin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Fazil Talıbov məlumat yayıb. O bildirib ki, bəzi hallarda vətəndaşlarımız 142-yə zəng edərək yanlış olaraq ərzaq yardımı və ya ödənişsiz taksi xidməti ilə təmin olunmaqla bağlı müraciət edirlər. Bununla əlaqədar diqqətə çatdırırıq ki, sosial xidmətlər hər hansı ərzaq yardımı deyil. Sosial xidmətlərə ev təsərrüfatı ilə bağlı işlərdə öz vəsaiti hesabına ona lazım olan əsas tələbat mallarının, dərman vasitələrinin alınmasında, kommunal ödənişlərin edilməsində və digər köməkliklərin göstərilməsi daxildir. Fazil Talıbov onu da əlavə edib ki, Nazirlik tərəfindən tənha şəxslərə ödənişsiz taksi xidmətinin göstərilməsi də əsassız məlumatdır.